Bugün tarixdə bir ilk yaşanıb. Aprelin 11-də Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Ermənistan Xarici İşlər Naziri Ararat Mirzəyan ilə telefon danışığı baş tutub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidmət İdarəsindən məlumat verilib. Bildirilir ki, tərəflər iki dövlətin liderləri səviyyəsində əldə olunmuş razılaşmaların davamı olaraq gələcək sülh sazişinin hazırlanması üzrə iş, birgə sərhəd komissiyasının təşkili, habelə humanitar məsələlər üzrə fikir mübadiləsi aparıblar. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Klar, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında baş tutmuş telefon danışığı ilə bağlı Twitter səhifəsində açıqlama yayıb. Ötən həftə Brüssel görüşündən sonra mühüm inkişaf. Avropa İttifaqı birbaşa təmasları və əlaqəni dəstəkləyir.